dünyanın, bütün dünyanın. Ay benim şerefim, ləyaqət payım. Ay benim şöhrətim, ay benim varım. Dünyanın incisi Azərbaycanım. Tarixin yoldaşı, əsrin yaddaşı. Oğuz evladısan, Türkün qardaşı. Qələbə sənindir, gələcək sənin. Sən şah əsərisən Ulu Heydərim. Torpağın hər şeyə dərmandır sənin. Hər çeşmən bulağın loğmandır sənin. Bu canım adına qurbandır sənin. Heç vaxt, heç vaxt enməyəcək uca bayrağın. Ay mənim şərəfim, ləyaqət ayım. Ay mənim şöhrətim, ay mənim varım. Dünyanın incisi Azərbaycanım. Bəlim, Azərbaycanım. Mən Azərbaycanlıyam və bununla da fəxr edirəm. Çünki mənim ölkəmin bütün milləti müsəlləh əsgərdir. Çünki mənim xalqımın dünyanı lərzəyə gətirən qəhrəmanlıq tarixi var. İyət deyilən bir mənəvi sələf var.